Prezident İlham Əliyev Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fondunun, yaşat fondunun yaradılması haqqında fərman imzalayıb. Fondun vəsaitinin sərəncamçısı Azərbaycan Respublikasının prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyi təyin edilib. Agentliyin sədri Ülvi Mehdiyev fondun əsas fəaliyyət istiqamətlərini açıqlayıb. Hörmətli media nümayəndələri, hər birinizi salamlayıram. Mövcud vəziyyətlə əlaqədar mətbuat konferansımız virtual keçir. Hər hansı bir texniki qüsur yaşanarsa üzr istəyirik əvvəlcədən. Səs və görüntü ilə bağlı bir problem olarsa məlumat verməyinizi xahiş edirəm. Bugünkü mətbuat konferansının əsas mövzusu Cənab Prezidentin yeni yaşat fondunun yaradılması ilə bağlıdır. Fondun məqsədləri, təyinatı, iş qaydası ilə bağlı sizin vasitənizlə cəmiyyətə çatdırmaq istəyirik. Necə olacaq? Eyni zamanda şəhid ailələrimizin və yaralılarımızın ailələrinə çatdırılması üçün. 27 sentyabrda bilirsiniz ki, Vətən müharibəsi Cənab Prezidentin Ali Baş Komandanın rəhbərliyi ilə uğurla başa çatdı, zəfərlə Dağlıq Qarabağ konflikti deyilən anlayış artıq tarixin arxivinə getdi. Və bu bizim şəhidlərimizin, gənclərimizin, ordumuzun qanı bahasına layiq olundu. Və bu münasibətlə ümumiyyətlə bilirsiniz ki, bundan əvvəl də bu dövrdə də dövlətin xüsusilə də şəhid ailələrinə və Qarabağ müharibə veteranlarına və əlillərinə onların ailəsinə dəstək həyata keçirilir. Dövlətin bu sahib, bu kateqoriyada olan şəxslər üçün konkret proqramları var. Xüsusilə sosial dəstək proqramları həyata keçirir. Xüsusilə də son dövrlər Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyi xətti ilə bu sahədə ciddi şəffaf platforma qurulubdur və İstər şəhidlərimizə, istər müharibə veteranları və müxtəlif istiqamətdə sosial yardım və digər sosial tədbirlər həyata keçirilir. Yaşat fondu isə elə fərmanın preambulasına fikir versəniz, burada görəcəksiniz. Dövlətin bu qruptan olan şəxslərə bu səslər gəlir, bu bizi biraz çaşdırır. Onlar mikrofonları söndürsün. Deməli, dövlət tərəfindən şəhidlərimizə, şəhidlərimizin ailələrinə, deməli, Qarabağ müharibəsi əlillərinə göstərilən dövlət dəstəyi tədbirlərinə əlavə dəstək üçün yaradılmış bir fond olacaqdır. Əsl, çünki son dövrlər ictimaiyyətdən, cəmiyyətdən gələn çox böyük bir təşəbbüskarlıq var, hansı ki, cəmiyyətin ayrı-ayrı üzvləri, vətəndaş cəmiyyəti özləri də ayrıca olaraq həmin ailələrə dəstək olmaq istəyirlər. Məhz bunları nəzərə alaraq vətəndaş cəmiyyəti təşəbbüslərinin reallaşdırılması üçün şəffaf bir platformanın yaradılması bu fərmanda nəzərə tutulubdur. Yəni, Yaşat Fondunun bir elektron platforması olacaqdır. Orada ailələr, şəhid ailələri və yaralılar haqqında məlumatlar olacaqdır və istənilən şəxs bu platforma vasitəsilə həmin şəxslərə yardım göstərə biləcəkdir. Yəni, mərkəzləşdirilmiş, şəffaf, ictimai nəzarətin və hesabatlığın olduğu bir platforma olacaq yaşat platforması, onların platforması. Əsas məqsəd, yenə qeyd etdiyim kimi, bu sahədə operativliyi və şəffaflığı təmin etməkdir. Ailələrimizə yardım göstərmək istəyən şəxslərin hər birinin bu platformada şəxsi kabineti olacaqdır. Ayırdığı iyanənin hara necə xərcləndiyini dəqiq görə biləcəkdir. Bir sözlə, bu fond sırf cəmiyyətin, vətəndaşlarımızın fondu olacaqdır. Yəni, hər kəs bu fondun fəaliyyəti ilə tanış ola bilər, fondun hesabatları ilə tanış ola biləcək, iyanə edə biləcək və mərkəzləşdirilmiş qaydada deməli, həmin o ailələrə yardım göstərmiş olacaq. Fondun vəsaitinin formalaşdırılması, idarə olunması və istifadəsi qaydaları təsdiq olunubdur. Və bir də, deməli, xüsusi himayəçilik şurası yaradılıbdır Cənab Prezidentin sərəncamı ilə. Ümumilikdə fondun fəaliyyətinə
nəzarət, xərc istiqamətlərinin müəyyən edilməsi və digər səlahiyyətləri icra edən bir şura olacaqdır. Bu şuranın da üzvlərini sadalamaq istəyirəm. Çingiz Abdullayev, onumuzun tanıdığı yazıcı, Sevinc Alizadə, Cəfər İctimai Birliyinin sədri, Şəhid Raquf Orucov, həyat yoldaşı tanısı, Novruzəli Aslanov, millət vəkili, Qızıl Alper Cəmiyyətinin sədri, Məsud Aşına, Avropada, Danimarkada yaşayır, Azərbaycan diasporun üzvlərindən biridir. Mənsum İbrahimov, Anar İskəndarov, Balakişi Qasımov, Cangir Novruzov, Şair Ramaldanov, Rəna Səfərəliyeva, İlham Zəkiyev. 11 nəfərlik şuradır, hansı ki indi o şura mütəmadi olaraq fondun vəsaitinin yığılmasına və onun xərclənməsi istiqamətlərinə nəzarət edəcəkdir. Amma bütün 50 milyonluq azərbaycanlılar əslində bu fondun ictimai nəzarətini həyata keçirə biləcəkdir. Yəni elə bir sistem, platforma yaradacaq ki, burada rahat köçürülən iyanələr, iyanələrin məbləği, xərclər, xərclərin təyinatı açıq aydın görünəcək və hər kəs ümumi bunu izləyə biləcəkdir. Əsasən, Cənab Prezidentin fərmanına uyğun olaraq 4 istiqamətdə şəhid ailələrinin və yaralanların ehtiyacları müəyyənləşdiriləcək. Bunlar deməli, istehlak krediti və digər borc ödəyicilərinin qarşılanması, məişət şəraitinin yaxşılaşdırılması, müalicə və psixoloji dəstək xərclərinin ödənilməsi və təhsil xərclərinin ödənilməsi. Əsasən bu 4 deməli istiqamət olacaq və Himayəçilər Şurasının da müəyyən etdiyi hansısa digər 5-ci istiqamət də ola bilər. Bu 4 istiqamət üzrə hər bir ailənin ehtiyacları müəyyənləşdiriləcək və ona uyğun deməli fond tərəfindən maliyyələşdiriləcək. Ehtiyaclar 2 formada qarşılanacaq. İyanələr vasitəsilə yardım və crowdfunding əsasında yardım. Nə deməkdir? Bilirsiniz, fondun yaradılması haqqında indi fərman artıq imzalanıbdır. İndi bank hesabları açılıb, amma burada tam fəaliyyətə başlamaq üçün 2 əsas məsələ var. Bir, həmin ailələrin ehtiyaclarını müəyyənləşdirmək. 2, fonda müəyyən vəsaitin daxil edilməsi. Yəni bu 2 hal olduqdan sonra biz tam əməli fəaliyyətə keçə biləcəyik, artıq konkret olaraq yardımlarımızı çatdıra biləcəyik. Və gördüyünüz istiqamətlər üzrə ehtiyaclar prioritetləşdirib fond tərəfindən yardım ediləcək. Hansı hallardaca fond vəsaiti çatışmadıqda və yaxud da fondun fəaliyyət istiqamətinə, onun xərc istiqamətinə uyğun olmayan bir ehtiyac yaranarsa, bu zaman həmin şəxsin, yəni həmin ailənin razılığı ilə onlar haqqında məlumat və onun ehtiyacı barədə məlumat həmin bu yaşat fondunun elektron platformasında yerləşdiriləcəkdir və crowdfunding əsasında vətəndaşlarımız qərar verəcəklər ona kömək etməyi. Deməli, hər bir müraciət, deməli, bu gördüyünüz ölçü meyarları üzrə prioritetləşdiriləcək. Yəni, müraciətçinin statusu şəhid ailəsidir, yoxsa yaralanan hərbi qulluqçu və ya dövlət orqanı əməkdaşıdır. Fonda ilkin müraciətidir, yoxsa növbəti müraciətdir. Himayəsində 18 yaşada olan uşaq sayı var və yaxud da 3 nəfərdən azdır və ya 3 nəfərdən çoxdur. Dövlət təltifi var və ya yoxdur. Ailənin aylıq gəliri, ailədə əmək qabiliyyətli şəxsin sayı və bugünə qədər dövlət tərəfindən hər hansı dəstəyin olub-olmaması. Yəni bu deməli, meyarlar üzrə hər bir müraciət prioritetləşdiriləcəkdir. Deyək ki, birdən-birə bizdə 100 şərt olaraq deyirəm, müraciət varsa, bu meyarlara uyğun daha təcili, deməli, daha prioritet olan müraciətdən nisbətən təcilliyə doğru, yəni bu cür sıralama ilə hər bir ailəyə, deməli, dəstək göstəriləcəkdir. Artıq qeyd etdiyim kimi, demək, hər ehtiyac istiqaməti üzrə bir aylıq müraciətlər bal sıralaması ilə müəyyən ediləcək və növbəti ayın 10-una dək həmin sıralama üzrə hər bir ailəyə müvafiq yardımlar göstəriləcəkdir. Eyni zamanda bir ay ərzində, yəni müraciət bizə daxil olub, bir ay ərzində biz onu maliyyələşdirə bilmirik. Hər hansı səbəbdən, yəni fondda vəsait yoxdur və yaxud da xərc istiqamətinə uyğun deyil. Bu zaman Yaşat Fondunun saytında əlavə olaraq o ailə haqqında məlumat yerləşdiriləcək, vətəndaşlar
ayrıca olarak, individual olarak o ailəyə yardım göstərə biləcəkdir. Eyni zamanda iadə edən şəxslərə SMS vasitəsilə təşəkkür məktubu, sertifikat və bürünc dəstəkçi, gümüş dəstəkçi və qızıl dəstəkçi nişanları veriləcəkdir. Yəni, iyanə edənlərimizə iyanə etdiyi məbləğə uyğun olaraq. Onu da qeyd etmək istəyirəm ki, hər bir iyanə edən şəxsin bu platformada Yaşat Fondunun elektron saytında, yəni portalında xüsusi kabinet yaradılacaqdır. Və hər bir iyanə edən şəxs o kabinet vasitəsilə ödədiyi vəsaitin xərclənməsinə nəzarət edə biləcəkdir. Hesabatlıq, yəni fond üzrə hesabat, ümumi hesabatlığımız olacaqdır. İstənilən şəxs daxil olub fəaliyyətlə bağlı hesabatlığı görə biləcəkdir. Və bir də fərdlər üzrə hesabat, bu artıq qeyd etdiyim kimi sırf iadə edən şəxslərə aid hesabatlıqdır. Yəni iadə edən şəxslər daha detallı, deməli, yardımın çatdırıldığı ailənin, ailə barədə məlumat, yardımın forması və s. bütün detalları ilə, deməli, iadə edən şəxslər hesabatlığı burada baxa biləcəklər. Deməli, Azərbaycan Respublikası Beynəlxalq Bankında artıq 4 valyuta üzrə, deməli, hesab açılıbdır. Manat hesabı, dollar hesabı, euro hesabı və rubl hesabı. Xahiş edirəm, sizin vasitənizlə biz bunu elan edək. Artıq vətəndaşlarımız kim iadə etmək istəyirsə, bura iadə edə bilərlər. Yenə də deyirəm, burada əsas məqsəd vətəndaşlarımızdan çoxsaylı müraciətlər daxil olurdu hökumətdə, dövlətə. Yəni, hər kəs bir yardım etmək istəyir, necəsə öz faydalılığını göstərmək istəyir və bunun üçün bir vahid mərkəzləşmiş bir platforma ehtiyac var idi və Cənab Prezident vətəndaş cəmiyyətindən gələn bu təşəbbüsləri qiymətləndirərək belə bir fond yaradıbdır. Bunu bir mərkəzləşdirilmiş bir fond hesab etməyinizi xahiş edirəm, hansı ki biz bütün ailələri, deməli, ehtiyaclarını müəyyənləşdirib və burada sizin iadə etdiyiniz yardımlar hesabına onların ehtiyaclarını, deməli, qarşılayacaq. Yəni bu fond cəmiyyətin fondudur, vətəndaşların fondudur, iş adamlarının fondudur, yardım sevərlərin fondudur. Yəni sizin fondunuzdur bir sözlə. Bu fonddan necə istifadə etmək, nə ilə bağlı hətta təkliflərinizi də verə bilərsiniz gələcəkdə daha da təkmilləşdirmək üçün müraciətləri və bir məsələni xüsusi olaraq sizin vasitənizlə şəhid ailələrimizə, yaralanların ailələrinə çatdırmaq istəyirəm. Biz heç kəsi harasa müraciət etməyə dəvət etmirik. Yəni bu asana gəlin müraciət edin və yaxud da harasa bu platforma müraciət edin demirik. Biz istəyirik bildirək ki, bu vətən müharibəsində şəhid olanların ailələrinə biz asan xidmət olaraq, asan könüllülər gedəcəyik, hər birimiz ev-ev gəzəcəyik, ehtiyacları müəyyənləşdirəcəyik və onların seçimi üzrə ən vacib prioritet hesab etdiyi seçim üzrə ehtiyacları müəyyənləşdirib bu fond vasitəsilə vətəndaşlarımıza çatdıracaq ki, onlara yardım edilsin. Yəni biz həmin ailələrimizin biz evinə gedəcəyik və ehtiyacları müəyyənləşdirəcəyik. Kiminsə harasa müraciət etməsinə bugün ehtiyac yoxdur. Bizdə indi onların konkret ünvanları, siyasi var və biz gün sabahdan müəyyən qruplar müəyyənləşdirəcəyik könüllərimizlə birgə hər region, hər rayon üzrə və qapı-qapı gəzib hər birinin ehtiyacını müəyyənləşdirib sonra elan edəcək. Elektron platforma ilə bağlı Yaşat Fondunun portalı, bu platforması indi tam fəaliyyətə başlaması müəyyən günlər alacaqdır. Amma ən qısa zamanda biz bu platformanı artıq açıq elan edəcək. Yəni, texniki həllər proqram təminatı yazılmaq ərəfəsindədir indi. Və biz onun üçün də ayrıca mediaya da məlumat verəcəyik. Elektron portal yaranacaqdır. O vaxta dək biz çağırış edirik bütün xaricdə yaşayan soydaşlarımızdan, ölkədə yaşayan vətəndaşlarımızdan, iş adamlarından yardım etmək istəyənlər bu hesablara, deməli, öz yardımlarını göndərə bilərlər. Yəni bu platformanın yaradılması və bizim gedib yerlərdə, evlərdə ehtiyacları müəyyənləşdirənə qədər müəyyən bir vaxt keçəcək. 14 gün, 20 gün müəyyən bir vaxt
çəkəcək. Bu müddət ərzində fondda artıq vəsait formalaşsın və biz operativ olaraq fəaliyyətə başlaya bilərik.